Daxili İşlər Nazirliyi növbəti dəfə vətəndaşları pandemiya şəraitində izolyasiya qaydalarına, epidemiya əleyhinə rejimin sanitariya, gigiyena və karantin qaydalarına əməl etməyə çağırıb. Bildirilib ki, pandemiya şəraitində vətəndaşlarımız qaydalara ciddi əməl etməklə özünü, yaxınlarını, bütövlükdə cəmiyyəti bu bəladan qorumalıdır. Bu dövrdə nəfəs yollarını qoruyan fərdi vasitələrdən düzgün istifadə edilməsi vətəndaşların sağlamlığına xidmət edir. Nə polis, nə də dövlət inzibati xəta törədən şəxslərin cərimələnməsində maraqlı deyil. Burada əsas məqsəd ondan ibarətdir ki, vətəndaşlar qaydalara düzgün şəkildə əməl etməklə həm özlərini, həm yaxınlarını, bütövlükdə cəmiyyəti bu bəladan xilas etsinlər. Qeyd edək ki, tətbiq olunan inzibati cərimələr inzibati xəta törədən şəxsləri qanunlara hörmət və əməl edilməsi ruhunda tərbiyələndirmək, həm inzibati xəta törədən şəxsləri, həm də digər şəxsləri yeni inzibati xətanın törədilməsindən çəkindirmək məqsədi daşıyır. Bu dövrdə qaydalara əməl edilməsi hər bir kəsin gündəlik həyat tərzinə çevrilməlidir. Qeyd edək ki, təkcə Azərbaycanda deyil, dünyanın bütün ölkələrində pandemiya ilə əlaqədar hüquq normaları mövcuddur və bu normaların təmin edilməsinə ciddi şəkildə nəzarət həyata keçirilir. Dünyanın bir sıra dövlətlərində pandemiyanın geniş yayılmasının qarşısının alınması məqsədilə daha sərt tədbirlər nəzər tutulmuşdur. Məsələn, əgər tibbi maskalardan düzgün istifadə etməyən şəxslərə tətbiq olunan cərimələri Azərbaycandakı cərimələrlə müqayisə etsək, görərik ki, bu cərimənin məbləği Türkiyədə 219 manat, Böyük Britaniyada 235 manat, Fransada 276 manat, Almaniyada 307 manat, ABŞ-da isə 510-550 manat təşkil edir. Bəzi ölkələr vardır ki, orada daha yüksək cərimə məbləğləri nəzərdə tutulmaqla 30 sutka edək inzibati qaydada həbsdə mövcuddur. Bir daha vətəndaşlarımızı bu qaydalara ciddi şəkildə əməl etməyə çağırırıq. Qaydalara riayət edən şəxslərə isə təşəkkürümüzü bildiririk.